sabahdım, açılmış yaza baktım. Ben aşık yaza baktım, açılmış yaza baktım. Vətəni gülşənə dönüb, olurdur təzə baxdım, olurdur təzə baxdım. Vətən gülşənə dönüb, olurdur təzə baxdım, olurdur təzə baxdım. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolunuzdə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolunuzdə. Ömürlər, günlər gözəl, ömürlər, günlər gözəl. Bu gözəl vətənimdə ömürlər, günlər gözəl, ömürlər, günlər gözəl. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Mən aşiq elə gəllər, mən aşiq elə gəllər, Təbrizdən belə gəlləmə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Yarım gəlir asta asta, əldə çiçək dəstə dəstə. Gəlib keçər məni görməz, gedim durum yolun üstə. Təşəkkür edirik. Çox sağ olun, çox minnətdarıq. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz. Xoş gördük bu andan etibarən hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Əlavahidimiz yazırdı bir vaxtlar kimi gözəl məhəbbət təranəsini dinlədikdən sonra bu qəzəlin misraları dodaqlarımızda titrəməyə başladı artıq bu andan etibarən. Yazırdı ki, musiqi qəm dağıdar, zövq verər insana, dərk edilməz bunu onlar ki, səfalətləri var. Doğrudan da bugün yaxşı mənada elə bu andan etibarən artıq mən də bir dinləyici olaraq hiss etdim ki, bugün qəm dağıdacağıq, könül xoşluğunu bütün həyatın bütün gözəlliklərində kökləməyə çalışacağıq bizə ayrılan vaxt müddətində. Təqdim edim bugün könül dünyamızın qonaqları kimlərdir? Əlbəttə ki, təqdimata ehtiyacları yoxdur, amma bircə kəlmə, ümumiyyətlə, bu xanım haqqında doğrudan çox gözəl, məlahətli, mehriban, məhəbbətli fikirlər söyləmək olar, amma bircə kəlmə onu deyə bilərəm ki, ürəkdə məhəbbət odunu sönməyə qoymayan, insana ümumiyyətlə ülfət gətirən, sevgi gətirən, şəfqət gətirən bir səsdir bu səs. Doğrudan da onun oxuduğu hər bir muğam, hər bir mahnı bir məhəbbət dastanıdır. Yəni, ürəkdə o sevgi harayını çağıran, yaxşı mənada sönməyə qoymayan, həmişə yaşadan, yenə deyirəm, bir səsdir bu səs. Mən elə gəlir ki, bir dinləyici olaraq səs Allahın insana lütf etdiyi bir səs müəllifindən daha çox onun
dinləyicisinə məxsusdur. Yəni, bir dinləyici olaraq bu qismətdən hər birimizə daha çox pay düşür, nəinki onu ifadə edənə. Bu paydan, bu qismətdən hər birimizin payı var. Yəni, biz bugün yenə o səsdən, o ifadədən, o nəfəsdən danışacaq. Respublikamızın xalq artisti, prezident təqaüdçisi, Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin professoru Səkinə xanım İsmailova. Xoş gördük. Xoş edib, səfa gətirmişsiniz Səkinə xanım. Bir salam yaxşı. Təşəkkür edirəm mən də. Əlbəttə, bizə də çox xoşdur ki, könül dünyasının qonağıyıq. Amma mənə elə gəlir ki, birbaşa bu sənin yaratdığın bir könül dünyasıdır. Mən belə düşünürəm. Və bu hər bir insanın özünün bir könül dünyası olduğu kimi, bax, bugünkü günlərdə, yəni sənin bu verilişdə iştirak eləyənlər, gələnlər, qonaqların, hamısı həmən o dünyanın, belə deyək, birbaşa iştirakçısı olurlar, həmən o dünyayla təmasda olmağa çalışırlar və həmən o dünyanın bir zərrəsində də olsa, veriliş bitəndən sonra bir iz yer qoymaq istəyirlər. Mən belə düşünürəm. Və təbii ki, mən də bugün çox sevinə. Biz yaxşı mənada bugün sizin qismət, sənət dünyanızda, iş dünyanızda, könül dünyanızda yaxşı mənada köklənəcəyik Səkinə xanım. Mən bilirəm ki, çoxlu gözəlliklər tapacaq bu dünyada. Ümumiyyətlə, doğrudan da yaxşı deyilmiş bir fikir var. İnsan ümumiyyətlə, mənən ucaldan, həmişə şərəfli edən, ümumiyyətlə, onun cəmiyyət üçün, vətən üçün, millət üçün, xalq üçün, mühit üçün nə etməsindən başlayır. Yəni, bu mənada siz də o xoşbəxt kəslərdənsiniz ki, bu sənət dünyasında, bu qam dünyasında kifayət qədər xidmətləriniz var. Həm də biz bugün o xidmətlərdən danışacağıq. Ümumiyyətlə, ömrə günə, belə deyək də, məna gətirmək elə bilirəm başqa bir istedaddır. Yəni, o sizin zəhmətinizin, o istedadının bəhrələrindən bugün yenə deyirəm, ayna tutacaq könül dünyamız vasitəsilə. Amma mən bir haşiyə çıxım, Səkinə xanım bugün tək gəlməyib, öz gözəl heyəti ilə gəlib. İcazə versəyiniz, onları təqdim eləyərdim. Səkinə xanım bugün tələbələri ilə, davamışıları ilə təşrif buyurub bizim proqramımıza. Xanım Sadiq, Murad Kəngərli, Qarabağdan gəlir bu səs deyəsən. Bir də Səlim Nəsirli. Tarda ifa eləyəcək Ramin Rızayev, Anar Yusub, Kamanda və Ruhulla Dadaşov, Nağarda. Hər birinizə xoş gəlmişsiniz deyirəm. Çox şadıq sizi görməyimizə. Necədir ümumiyyətlə bu birlik, bu təmas? Bəlkə elə bundan başlayaq, müəllim-tələbə münasibətlərindən həm. Sizə görə hər səs muğam səsi deyil, Səkinə xanım. Bilirsiniz, hər bir sənətkarın bir, belə deyək də, özünün bir yaradıcılıq yolu var. Doğru, bəli. Və o yol onun elə bir ki, özünə aiddir. Yəni, onun şəxsiyyətinə, sənətinə və belə deyək, qulluq elədiyi sahə. Yəni, mən tutaq ki, mənim səhnə fəaliyyətim, məsələn, opera səhnəsindən başlayır və mənim yaradıcılığım bununla, axarından gedir. Amma elə bilin ki, bir məqam gəlir, məqam yetişir ki, hər bir sənətkar, yəni hamısına deyilmək olar, yəni bir-iki nəfəri çıxmaq şərtindən. Bugün amma əksər bizim gənclərimiz də bu məqama üst tuturlar ki, yəni sənətkar həm də özünün yetirmələri ilə, özünün yetişdirdikləri ilə, bilirsiniz, paralel bir yol keçir. Və bu yol da mənə elə gəlir ki, şərəfli bir yoldur. Çünki, məsələn, mənim ustadım bugün yüzlərlə tələbələri, xalq artisti, əməkdar artisti olanlar var ki, Nəriman Əliyevin tələbələri olur. Bəli, siz ondan dərs alırsınız. Yəni, böyük bir məktəb qoyub. Nərman müəllim, yəni tələbələri ilə. Tələbə yaşadır da müəllimi həmişə, hə? Bəli. Hər şey kökə bağlıdır. Bəli. Bu məsələlərin kökündə kökdən tələbəsidir. Bu dağlar şaxələnə bilər, qoy yaxşıdır, parlaqlasın, inkişaf etsin, amma kökü unutmamaq şərti ilə. Səkinə xanım, maşallah, həmişə kimi çox gözəlsiniz.
Təşəkkür edirəm. O, o gözəlliyi, gözəlliyi görməyin özü də həmin qarşı tərəfin, tərəf müqavilin özünün dünyasının gözəlliyindən gəlir. İstəyərsən gözəl görə bilərsən. Amma elə insan da var ki, o gözəlliyi hiç görmək də istəmir. Yəni, görə də bilmir. Nəyə gəlmək istəyirə bilirsiniz bu səkinə xanım? Yəni, bu qarşılıqlıdır. Təşəkkür edirəm. Biri-birimizə gözəl sözlər deyək. Bəli, əhvalınızı, rəngini çox yaxşıdır deyirəm, ürək açandı. Ona görə müəyyənləşdirək, yoxsa kiçik bir ifa ilə daha çox? Olar. Olar, ifaya da, ifaya da girək. Bəlkə bir balaca bir ağız nəsə oxuyaq, sonra söhbətimiz davam etdirək, amma bir təbii versin. Olar. Oh, my dear.
keçdi hicr ilə Füzulidən betər əyyam Hanıya izalım Hanıya izalım Bizimlə yəhdi peymanı Səkinə xan, valla o səzin gözəlliyi məlahəti bir başqa o qədər o oxuduğunuz ifanı obrazlı şəkildə dinləyəcəyə çatdırırsınız. Mənlə gəlgi mən də sizinlə bərabər oxudum. Çox sağ olun. Çox təşəkkür edirəm. Ürəyinizə qüvvət. Sabir Üstanpanlı qələminə hörmət etdiyim yazarımız, xatırladım onun fikrini, deyir mən kiməm, zamanın çəkdiyi şəkil, mən kiməm, zamanın düşüncələri. Bəli, biz bugün bizə yeni qoşulan əsam şaşlarımız bu düşüncələrimizə, bu istəklərimizə yenə də Azərbaycan muğamının dili ilə, gözü ilə baxacaq və hal-hazırda da baxırıq. İndi az əvvəl dinlədiyimiz səs bir balaca tərcüməyi halaya da salsaq, lap kiçik yaşlarında eşidilməyə başladı. Səhv edirəm, Səkinə xanım o zaman 8-9, yoxsa 7-8 yaşları var idi. Və ilk dəfə siz Oxutar Respublika müsabiqəsində ilk laureat oldunuz. Daha sonra istedadlar axtarırıq. Müsriflər heyətinin yekdil qərarı ilə siz birinci dərəcəli diploma layiq görüldünüz. Daha sonra Asif Zeynalı muğam musiqini aldınız, az əvvəldə qeyd elədik bizim karfi sənətkarımız Nərman Əliyevdən. Amma nəyə xatırlamaq istəyirəm? Atanızı gəlin xatırlayaq, Səkinə xanım. Hərdən pəstən oxuyarmış. Nə oxuyarmış? Bəlkə elə o musiqinin, belə deyək, o cüyərtisini elə o vaxtdan ata vasitəsilə könlə evinizə qoydunuz. Əslində, atamın da səsi olub, anamın da səsi olub və çox gözəl kəsmə şikəsdə oxuyardı anam. Çox gözəl. Amma atam daha çox, elə bilin ki, dram əsərlərinin, belə deyək də, həmişə mən danışmışam bunu, tamaşalarının təsirindən çıxa bilmirdi. Yəni, onların, tutaq ki, bizim, bəlkə də mənim doğulduğum yer, mənim olduğum Sovet küçəsi, yəni bugünkü günəcə belə deyilir. Və bizim evimizdən Mirzağ Aliyevindən düz dram teatrın qarşısına bir yol gedirdi. Və bəlkə də bu belə yaxın olmağı bizimkilər, hər kəs bir dram teatr aşiqi idi. Və orada gedən tamaşalara,
baxardılar. Eləcə də mənim. Yəni bunlar bunların canında olub. Hətta gəlib tamaşadan sonra səhnələr qurulmuşlar. Özləri çıxıb tamaşanı təhlil eliblər, oynayıblar. Amma onların heç biri belə deyək də, yəni sənət olaraq özlərinə bunu seçməyiblər. Biliriz o dövrdə biraz düzdür, çox keçmiş olmasa da, amma fərqli idi də. Hətta qız uşaqlarının belə deyək ki, sənətdə olmağına da heç istəməzdilər. Necə ki, mənə də istəmirdilər ki, mən bu sənətdə olum. Amma əlbəttə ki, bu da bir vasitələrlə, bir belə bir yollarla ki, mən musiqi təhsili aldım. Əbilovudan klubda qarmon sinifini bitirdim. Və oranı bitirəndən sonra elə bil ki, özümə bir musiqi dünyasına bir cığır açdım. Və gəldim orta məktəbdə, Allah razı olsun, böyük bizim akademikimiz Vidadi Xəlilov. O zaman orta məktəbdə mənim nəğmə musiqidən bizə dərs deyərdi. Və o zaman, belə deyək də, mən həmişə bunu deyirəm və özümə borc bilirəm, deyəm ki, elə bil ki, məni kəşf eləyənlərdən, məni üzə çıxardanlardan və bu məndə istedadın olduğunu görənlərdən biri. Bax, bu çox vacibdir ki, və o yönlətdi. Tutaq ki, mən hüquqşünas olmaq istəyirdim. Sizə görə qadın daha ədalətli qərarlar verə bilər. Bəli, ola bilsin. Bax, bu fikirdən, həqiqətən. Yəni, burada bir hikmət də var bu sözdə. Amma o dedi, sən təbii ki, yaxşı da oxuyurdum dərsləri. Sən hüquqşünas da ola bilərsən, həkim də ola bilərsən, müəllim də ola bilərsən. Amma Allah Taala sənə səs verir və bu Allahın vergisidir. Və sən bu səsini, yəni uşaq idim da, və onun o yönəltməyi, onun o mənim üzərimdə əziyyəti, səsimi cilalanması, bax, əlbəttə ki, birinci müəllimlərindən. Ümumiyyətlə, sizin repertuara yaxından bələd olan bir dinləyiciniz olaraq və dinləyicilər olaraq deyirəm ki, biz yaxşı bilir ki, siz klasik poeziyanı çox gözəl bilirsiniz. Amma daha çox yaxın kimdə tapırsınız və tapınırsınız. Gəlin, qəzərlər də bir xatırlayaq. Bəlkə də sevdiyiniz qəzərləri birini də indi dinləyə bilərik. Bilirsiniz. Poeziyanın nəfəsi bir ayrı da axı. Siz musiqinin qanadlarında daha çox isarə edir onu dinləyən, amma... Bax, nə qədər ki gənclik devri olur, biz çox qəzərlərdən istifadə edirik də, bilirsiniz, deyir, məktəbdə də, tədrisdə də. Yəni, muğamları öyrənəndə muğam elə qəzər deməkdir də. Və bu zaman keçir, artıq sən özün can atırsan o dəlizliyə, belə deyək də, o dərinliyə. Tutaq da belə bir sadə bir, tutaq ki, belə bir fikri götürək də, sevgi, eşq, məhəbbət haqqında, məsələn, hər bir mövzudur ki, hər bir yaradıcı şair, hər bir qələm götürüb yazmağa başlayan bir şair. Bu mövzu onun üçün bir aktual mövzudur, daimi əbədi bir mövzudur, olub, var və olacaq. Məsələn, belə deyək, məsələn, Nəbi Xəzri deyir ki, varlılardan daha varlıyam. Dövlətin məhəbbət, varım sevgidir. Yəni, bütün sevgini, o bütün özünün varlığı varidatı hesab edir də, fikrən. Düzdür? Bəli. Məsələn, Vahid deyir ki, sevgilim, eşq olmasa, varlıq bütün əfsanədir. Heç bir şey. Eşqdən insanın ümumiyyətlə... insanlığa bir gənədir. Füzuli deyir, löhfi aləmdən yudum. Əşq ilə məcnun adını, ey Füzuli, mən dəxi aləmdə bir ad eylərəm. Yəni, zaman gəlir ki, sən bu dərinliyə varasan və bu dərinliyin içinə girəsən, öyrənəsən və belə deyək də, mənim klasiklarımıza aşiqliyim, Füzuliyə sevgim, bax, onların bu dərin fikirlərindən. Başladı. Madəm ki, biz o sevgidən danışırıq, yaddaş üçün bir dəhə deyirəm ki, və tarix bizə diktə eləyir ki, 1981-ci ildə Opera Balet Teatrının afişaları bizə xəbər verdi ki, Səkinə İsmailova, Dahi Üzeyir Hacıbəylinin Opera Balet Teatrında, bəli, Dahi Üzeyir Hacıbəylinin Leyli və Məcnun əsərində Leyli rolunu bizim xalq artistimiz oynayacaq. Amma o sevgi, yüksək sevgislərini o qədər ümumiyyətlə isyankarcasına oynamaq, o inqilabı edib səhniyə çıxmaq, elə bilirəm ki, hər sənətkarın
qismətinə düşən bir pay deyildi Səkinə xanım. Siz də bunu gözəl yazdınız, qızıl hərflərlə yazdınız. Çox təbiidir və inqilab həqiqətən də o mənada idi ki, elə bilin ki, bir... Amma səhnədə məcunlarınız çox olub. Canəli müəllimlə başlamışsınız, Əkbər. Canəli müəllim ilk premieramı oynamışam, sonra ikinci premieram olub Arif Babayev, sonra olub Baba Mahmudoğlu. Sizə görə nədir ümumiyyətlə bu gözəllikləri, belə deyək də, cilalayan özəlliklər? Xanımda. Bəli. Və xanım xanım olmalıdır. Evdarlığı ilə, xanımlığı ilə, belə deyilə, belə biş-düşü ilə, hər bir şey ilə tam bir xanım, əgər söhbət gedirsə, olmalıdır. Və əlbəttə ki, bütün bunların özünündə onun tərbiyəsi, əxlaqı və nəzakətli olması durur. Çünki biz hər zaman deyirik ki, adi bir, belə götürək də, biz sənətimizi xarici ölkələrdə, məsələn, mən dünyanın bir çox ölkələrin artıq 4-cü, 5-ci dəfə gedib gəlirəm. Və biz orada, səhniyə çıxanda, biz Azərbaycan xanımının bir simasıyıq. Azərbaycan xanımının bir obrazıyıq. Deməli, bunlara da fikir verməyəl, sənətdə olan xanımlarımız. Yəni, bunları da qorumalıdır, bunları da gözləməlidir. İstər səhnə mədəniyyəti ilə, istər qeymi ilə, davranışı ilə, rəftarı ilə, bunlara yəni ki, fikir verməlidir, önəm verməlidir. Mənə Səkinə xanım, siz danışırsınız, mən xatırlayıram bizim karfiyyə sənətkarımız, unutmadığımız Rəşid Behbudov. Xatirələrində qeyd edirdi ki, mən o kitab əlimə keçdi və oxudum. Dedi, ümumiyyətlə, Səkinə xanımın siması Azərbaycan xanımına xas olan bütün elementləri onda cəmləşib, həm zahirən, həm də daxilən. Səkinə xanımın, mən az əvvəl də dedim, bu muğam dünyasında, musiqi dünyasında xidmətləri var. O xidmətlərdən bariz nümunəsi bizim hal-hazırda masamızın üzərində olan kitablardır. O kitabların biri mənim hal-hazırda əlimdədir. Xanəndəlik sənətində təsnif və xalq mahnılarının əhəmiyyəti. Biz bu kitabdan bir qədər sonra danışaq, amma deyirəm, nəfəs alaq musiqinin vasitəsilə. Necə bilirsiniz? Bəlkə bu tələbələriniz də bu suskunluğu aradan götürək, bir qarşılıqlı nəsə, hə? Tələbələrim oxusun. Bir seçimi sizdən gəlsin, nəsə bir maraqlı bir şey. Üçü bir yerdə oxusunlar. Olsunlar, buyurun, böyük əmniyyətlə dinləyin. Həm də sərbəst olsunlar. Olsun. Bir əsb müəllimlə qarışıq olanda onlar da həyəcanlanırlar. Buyurun. Şirin bağdan öteyerin olmaz
gecəyə güyə də heyran olmasın yar hüsnə bülbül necə ey güyə də heyran olmasın kəsi əqli zəkası yaxşıdır bəstəsə hörmətə gər hər kimsə ki xanəndəyə ey bəstəsə hörmətə gər bəstəsə hörmət əyər hər kimsə ki xanəndəyə hacı bilsin ki onun əqli zəkası yaxşıdır abalam ay canım avləmi eşq içrən avləmi eşq içrən cananın sevən can istəməz Bakıdan cani dilindən yan vəsli canan yan istəməz Mülkü dünyam aqibəyət bərbad olur ey huşyar Mülkü dünyam aqibət bərbad olur ey huşyar Murcay əqli olan Murcay əqli olan Mülki Süleyman istəməz Ay cami
rüxündən ey pəri Ay gözləri rövşən edəm Şəm rüxündən ey pəri Sübhən Sübhəm eyletməz Ziyayı mehri rəxşan istəməz Sinədən peykallarım çəkmə dili Sinədən peykalları çəkmə dili etmə xərab Padişahi adi Padişahi adi Öz mülkü vidan istəmə Ey təbib, əl çək ilacınlə məni incitmə çox Aşiqi sadiq olan dərdinə dərman istəməz Aşiqi sadiq olan dərdinə dərman istəməz Seyyida sən eylə daim Şah-ı Mərdan vəslinə Şah-ı Mərdan Çeşmini məhşərdə gir yağın istəməz Seyda Seyda Sən eylə daim Şah-ı Mərdan vəsli Şah-ı Mərdan çeşmini Şah-ı Mərdan çeşmini Məhşərdə gir yağın istəməz Aman, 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 aman Yaram, aman, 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 aman Gəl, dələ, dələ, yarəm Səs tapa bilmirəm, minnətdaram hər birinizə, sizə hər birinizə çox sağ olun, çox təşəkkür edirəm. Gəl-gəl dediniz günahımla, səvabımla, gəl yetər ki, gəl. Yəni, musiqinin dili ilə biz bugün həm də yenə bu ki, söyləmiş olduq. Siz musiqiyə keçid almamışdan öncə Səkinə xanım, bir qəribə bir fikir işlətdiniz. Dediniz, baxın, torpaqlar, yəni doğulma yerlərindən, məkanlardan gedir söhbət, səslər fərqlidir, rənglər fərqlidir. Bu kitaba da elə... toxunduq bu fikrə ki, yəni o fikir bu fikrə caladı ki, mən də bu sözü deyim. 19-cu əsrin ikinci yarısında, 20-ci əsrin əvvəllərində siz deyirsiniz ki, ümumiyyətlə Bakıda, Şamaxıda, Gəncədə və Şuşada xanəndəlik məktəbləri formalaşmağa başladı. Yəni, qarşılıqlı əlaqələr sayəsində. Bəlkə ilə həm bu səslərdən yanaşaq bu fikrə, həm də ümumiyyətlə bu məktəblərin bir-birinə fərqli və yönlü tərəfləri nə idi? Xanəndələr çıxırlar, hələsi bir, belə deyək də, məktəbin davamışılardır. Ortaq nələrdir? Xanəndələr
bir məktəbin davamçılarıdır. Bakı məktəbi yəni, deyəcəksin. Yox, bizim muğamımız, bizim məktəbimiz, bizdə olan proqram, bizdə olan dərdlik Seyid Şinskin. Yəni, bütün bu dərsliklər, keçdiklərimiz, oxuduğumuz muğamlar. Amma o məclislər ki, biz o kitabda istinad eləmişik. Bəli, məclis ünslər olub, məclislər olub. Bu, Bakıda da olub, Şamaxıda da olub, Bakıda olub və Qarabağ musiqi məclisləri olub. Burada da, bu məclislərdə də bərabər münasibət olub. Yəni, buradan ora musiqiçilər gedib, oradan bu məclislərə musiqiçilər gəlib. Yəni, sırf ayrıcana onlar olmayıblar. Yəni, həmin məclislərdə qarşılıqlı münasibətlər olub. Və sonraki bizimki tədrisimizdə muğamlarımız təkmilləşəndə bu muğam bir dənə bizim muğam təkmilləşmiş muğam yolumuz var. O da Seyid Şünskin qoyduğu bir yoldur ki, indi hamımız bu yolla gedirik. Kimisi elə necə eşidib belə deyək də dedə-baba yolu ilə. Kimisi də ona bir zəng qatır. İfaçılıq xüsusiyyətləri. Bəli. Bəli, Azərbaycan muğam dəstgahlarının ifaçılıq xüsusiyyətləri. Səkinə xanımın. Bax, həmin bu ifaçılıq. Yəni siz burada o söylədiniz bütün məqamları. Məqamlar var. Səkinə xanım, yer gəlmişkən, bax, təsnifin sözü qəzəldən alınır. Bəli. Nədə bugün körlük çəkirik ki? Gəlin o yaralı yerimizə toxunmaqda. Niyə bugün eyni təsniflər daha çox eşidirik? Eyni təsniflər... Bitirləyici olaraq mənə darıxdırır. Təzə sözü eşitmək istəyir, amma kifayət qədər bizim poeziyamız, zəngin poeziyadır. Çox zəngin poeziyadır. Belə çox kanədələrimiz sadəcə təsniflərimiz, belə deyək də, bir az məhduddur. Bu işdə ən çox bizim Əlibaba Məmmədovun gətirdiyi bir, belə deyək də, musiqimizə bir doluluq gətirdi. Uzun illər Əlibaba müəllimin mahnıları ilə təsnif xalq mahnıları adına gəlir. Son illərdə bu üzə çıxdı və elə buradan da mən Əlibaba müəllimi təbrik edirəm. Onun 100-dən artıq belə deyək mahnıları toplu şəkildə belə o kitab şəklində çıxdı və o xanəndələrimizə təqdim olundu və onun yazdıqları elə bilin ki, bir balaca son illərimizdə və bir xanəndələrin repertuarını belə doldurduğu, bəzədi və böyük ehtiyac var. Böyük ehtiyac var. Mən istəyirəm bir haşiyə toxunum, amma bilmirəm toxunum. Əlbəttə, yəni, bu yaxınlarda, məsələn, mən bir neçə həmin ifaçının konsertində oldum. Əslən, yəni, belə deyək də, bizim Azərbaycanımızdandır. Amma Tehranda yaşayan yaradan, amma sırf özünün içindən, istəyindən, bəlkə də onun başqa bir, belə deyək də, sənət yolu var. Amma musiqi də onun sevdiyi, seçdiyi bir yoldur özü üçün və onun çox maraqlı təsnifləri var. Fəraməz Qəmrudi. Mən bizim Muğam mərkəzində onun konsertlərində iştirak elədim, bir neçə konsertində. Və o bizim Çargah, Zabul Segah, Rast, Şur, Humayın bu muğamlarımızı təqdim elədi. Təsəvvür eləyin, həm orada Fars məktəbinin bir belə deyək ətri gəlirdi, həm də bizim klassik muğam sənətimizin bir yolu var idi, bir cığırı var idi. Və o çox maraqlı təsniflər oxudu. Və mən maraqlandım və öyrəndim ki, bu təsniflər bu insanın özünə məxsusdur. Çox gözəl idilər, rəngarəng, fərqli, belə deyək, maraqlı, çox gözəl yanaşma tərzi var idi o təsniflərə. Və mən ümid eləyirəm və güman eləyirəm Səhərə xanım ki, zaman gələcək ki, zaman gələcək. Çünki çox gözəl təsniflərdir. Bizim xanəndələrimiz də ondan bəhrələnəcəklər ondan. Çox gözəl. Olacaq. Çox gözəl. Azərbaycan muğam sənətinin inkişafında qadın xanəndələrinin rolu, ümumiyyətlə, tarın, necə deyirlər, bütün
simlərinə, səslərinə düşən səslərdir. Yəni o xanım, o xanəndələrindən gedir söhbət. Yəni muğam sənətində onların rolundan da gedir. Bu da çox maraqlı, təqdirə layiq bir kitabdır. Amma burada Səkinə xanım bizim və istəyirəm doğrudan deyəm ki, Səhərə canım aha, mənim. Bu doğrudan da ilk bəli, mən kitabdır ki, xanım xanəndələrinin rolu. Yəni indiyə qədər belə bir toplum şəklində bizim xanımlarımız haqqında belə ayrı-ayrı yazılıb. Amma ümumilikdə onların bizim musiqimizə, muğamımıza gətirdikləri yazılmıyor və əslində ümid edirəm ki, mən bu yazını biraz genişləndirəcəm gələcəyinə. Çünki buna bizim opera səhnəmizdə də inkişaf tapmış bizim xanım ifaçılarımız olub. Bəli, bəli. Muğam tamaşalarımızda. Bax, belə çox sağ olun bir... ki, yaddaş etməyə qoymursunuz Səkinə xanım. Səkinə xanım, nədən danışaq? Bizim ümumiyyətlə bu kitabdadır, ya bu kitabdadır. Deyirsiniz, ümumiyyətlə məzəli xarakterli mahnılarımızdan da söhbət açmışsınız, xalq mahnılarımızdan. Nə bilim, girsəm sandığa nə elərsən, çal papaq, yaylıq var, elə bir mahnılarımız. Bilirsiniz, sizin də bir pedaqoji fəaliyyətiniz var, həm də tələbəçilikdən bugün artıq çıxmışsınız. O mahnılardan danışaq yoxsa oxuya keçək, necə bilirsiniz? Sövgümüz az olsa
Cananıma can bəxş edirəm, can gedir əldən. Can qeydinə qaldıqca da canan gedir əldən. Can istəmirəm, candan əzizdir mənə canan. Can verməsəm ol candan əziz can gedir əldən. Vəslində ikən qədrini bil cananın ey dil. Mənalı keçir ömrünü hər an gedir əldən. Kaş canı verib canana mən fəslə yetəydim. Yoxsa elə bu ömür nigaram gedir əldən. Fürsətdir könül, kim bu gün əhsa günüdür bil. Can olmasa bu eydidə qurban gedir əldən. Şəhdi ləbinin bu səsi dərmandır səlim üçün. Getsəm ölərəm, getmə ki dərman gedir əldən. Özü
Çox sağ olun, minnətdarıq Səkidə xanım. Çox sağ olun, çox var olun. Valla istəsəydə, istəməsəydə vaxt bizə aparır, çəkib aparır. Səkinə xanım, ilk xanım xanəndə olaraq qavalı siz gətirdiniz. Sizin adınızla bağlayırlar. Belədir. Belədir. Üçlüyü siz yaratdınız ilk dəfə olaraq. Bəli. Bu çox yaxşı. Amma Səkinə xanım, az əvvəl bu mövzuya toxunduq, amma davamı getmədik. Bugün az oxunan istəyirdim, ümumiyyətlə, muğamlardan danışaq, bəlkə də dəstgahlardan danışaq. Yəni, bu barədə sizin fikirlərinizi almaq istəyirəm. Məsələn, biz həmişə deyirik, mən humayını deyirik. Az oxunmağın səbəbi bax budur ki, biraz çəkinirlər də. Yəni, məsələn, humayın muğamı bizim... Ümumiyyətlə, var elə bir muğam oxunmur, ümumiyyətlə oxunmur. Yox, oxunur, amma az oxunur. Bax, humayın adını bildik, sonra məsələn, nələr var? Humayın, oxşarı da var məncə. Çətinlik, bizdən bir çətinliklər var, amma gedik çətinlikləri qoxmayasan da bu çətinliklər. Əgər xanəndəlik misiyasını boynuna götürmüsənsə... Siz dəştini oxumusunuz? Bax, mən dəştini oxudum. Şüşlər oxudum, yəni xanım xanəndələr bu muğamları oxumurlar da. Humayın oxudum, Rahab oxudum, Çağrıyaq oxudum. Yəni Çağrıyaq biz hər zaman qeyd etməliyəm ki, yəni Zeynəb xanım da Çağrıyaq muğamını ifa edir və Zeynəb xanımdan sonra bu muğama müraciət olmadı. Yəni çətinliyi üçün, yoxsa bugün bizim çox gözəl səslərimiz var. Çətinlik nədədir? Səs çətinlik, çatmır, yəni tənbəllik eləyirlər. Tənbəllik eləyirlər. Yox, səsli diapazonu olanlarımız da var, axı oxumurlar, iş orasındadır. Çünki burada, bəli, burada geniş şəkildə şöbələr var, güşələr var. Hı-hı. Yəni, bunları bilmək, ən azını əvvəl bilmək, sonra ifa eləmək lazımdır. Ona görə biraz tənbəllikdəndir. Məsələn, siz bilirsiniz yəqin ki, bizim dövlət televiziyamızdan artıq 10 ili oldu bu il. Bizim möhtəşəm muğam müsabiqəmiz yayınlanır. Və neçə-neçə bizim buradan gənclərimiz bax, seçilir və çox istedadlı gənclərimiz ki, bugün belə deyək də səhnələrimizdə, bütün meydanlarda, bütün səhnələrimizdə, xarici ölkə səhnələrində onlar öz sənətlərini göstərirlər, nümayiş etdirirlər. Şeirlərimizdə, qəzəllərimizdə, ümumiyyətlə, ifa zamanı burada bilinməməlidir. Sən tutaq ki, belə deyək də, hardansa bir ədəbi dil var. Əlbəttə, borcludur. Sənət və bu ədəbi dil, dilə söykənərək, bu ədəbi dilə riayət olunaraq o qəzəllər oxunmalıdır, söylənməlidir. Ümumiyyətlə, bir sənətkara nə lazımdır? İstedadla yanaşı, Allah vergisi ilə yanaşı, bir də boluca zəhmət. Bəli. Alın təri. Bəli. Valla bəhrəsini görəcəksən. Çox gözəl, çox gözəl fikirdir. Çox sağ olun, Səkinə xanım. Həqiqətən, bu üç, mən hər zaman deyirəm, xüsusilə də xanım xanəndələrimiz üçün ağıl, zəhmət sevərlik və istedad. Bu üçünü birləşdirənsə möhtəşəm bir ifaçı olacaq və istədiyi bir belə deyək, sənətdə zirvəni. Elə bunda son olaraq sizi sevənlərə, sizin istəyənlərə, sizi doyanlara bir ismarış kimi də aldıq, Səkinə xanım. Çox sağ olun. Maşallah olsun, mən bugün bir də tam əmin oldum ki, sizin rasional təfəkkürünüz maşallah saat kimi işləyir. Siz bizə bir daha bugün sübut elədiniz ki, ümumiyyətlə, insanın həm rahat, həm də narahat ruhunu həmişə itaətə gətirən yalnız və yalnız Azərbaycan muğamlardır, Azərbaycan musiqisidir. Çox sağ olun ki, varsınız. Və həm, ki, və həm söhbətidir. Gözəl bir həm söhbət. Bəli, olduqca, son dərəcə. Belə deyək də, qarşılıqlı tərəf müqavilin səni anlaması və dünyalarının baxışı. Bəli, Səkinə xanım, könüllərinin dünyasının yaxın olması. Son dərəcə müsbət enerjisi var, doğrudan da ötürə bilirsiniz onu həm söhbət vaxtı. Çox sağ olun, Səkinə xanım. Həmişə bu gözəl olasınız. Həmişə bu təravəti Allah sizdən əsirgəməsin. Amin. Çox minnətdarım. Sənətdə zirvədəsiniz, həmişə zirvədə olmağınızı arzuluyuruq. Və gözəl bir yenə də sizin şağıraq şən ifanızla ürəyə məlhəm gətirən, o ürəkdəki qubarı silən bir səsinizlə yekunlaşaq, olarmı? Təşəkkür edirəm mən musiqiçilərə. Hər birinizə çox sağ olun ki, gəldiniz. Bugünlük qədər deyirik, bizim Habil müəllim, valla ruhunu sevərəkdən həmişə onu anıram. Deyirdim, ümumiyyətlə, hardan gəlib, hardan getdiyini, istər sənətkar olsun, istər insan olsun, bilən şəxs, bilən bəndə son dərəcə xoşbəxtdir. Yəni, insana yaşamağı öyrətmirlər, həyatı öyrətmirlər, özün öyrənirsən. Yəni, ürəkdə can həvəsi, gözdə həsrət buludu. Vallahi ömür elə budur, elə bilirəm. Hər şeyə könlün gözlə baxmaq istəyirlə isə sağ olun deyirik və gözəl bu musiqi nömrəsi ilə də özümüzə salamat olmaq arzulayırıq. Buyurun.
aman aman ayrılık olur yaman ayrılık. İşten de başımdan kalkır duman ayrılık. Duman ayrılık yan şirin sözlerine doymadım gözlerine. Bilseydim ayrılıkla öperdim gözlerine. Aşık şimdi cana olmuşam divane. Atıp gittim beni kavuşam yana. Eyledi kahrimene gelmedi rehmene. Yaşadığımız dünya bir sevgi qıtlığı yaşamır ki, bəlkə də ona görədir ki, bu qədər müharibələr var. Biz məsələn, hansısa bir hissi doyunca yaşayıb qurtara bilmirik. Kimsə baxır, ucalır, kimsə baxır, qocalır. Xoşbəxtliyin içindən keçir ölə-ölə, amma biri ölümün içindən keçir gülə-gülə. Amma hansı formal azadlıq? Əziz Vaqif müəllim, sizə görə fəlakətdir. Sağlam insan nə zaman nəfəs alır, nə zaman onu bilmir. Azadlıq da elə bir şeydir. Uşaqlıqdan hər halda hər birimizi bu hissə böyüdürlər. Bilmirəm, bu hissi yaxşıdır, ya yaxşı deyil, rəqabət duyğusu ilə. Yazıq o adamlar üçün ümumiyyətlə hər hansı formada özünü ifadə eləyə bilmir. Oxucum, yaxın dur, sənə şillə vurmaq istəyirəm, amma qolumun heyi olsa. Qoruyaq özümüzü. Yox.